Salam hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Abbas Səddə, yəni 4-cü mikrorayonda deməli 5 mərtəbəli binanın 5-ci mərtəbəsində 3 otaq, 4 otaq düzəldilmiş, iç-içə olmayan, bax qarşıda gördüyünüz belə bir mənzil satılır. Hal-hazırda mən sizə, bax bunların ölçüsü təxminən belə deyim də 60 kvadrat metrdən çox olmalıdır. Yaxud da ki 72 kvadrat olmalıdır. Plus minus ola bilər, minus ola bilər bir balaca. Hal-hazırda otaqlardan birini görürsünüz. Deməli sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqı gedən sənəddir. Gördüyünüz kimi bax bu otağın deməli polu taxtadır, möhkəmdir. Asan xidmətdə alqı-satqı gedən sənəddir. Sənədi çıxarışdır, kupçadır. Binanın tikildiyi ilə görə ipoteka yararlıdır. İnsə mən sizə ikinci otağı göstərəm. Bax bu cürdür. Burada da gördüyünüz kimi polu taxtadır. İnsə hamamına eyni zamanda mətbəxinə keçirəm. Bax burada vəziyyət necədir? Dediyim kimi 3 otaq, 4 otağı düzəldiyinə görə mətbəx hal-hazırda bax burada yerləşir. İndi hamamına keçirəm. Onu da deyim ki, bir neçə otaqda işıq olmadığına görə bir balaca bu cürdür. Hamamı qarşıdadır. Bax hamamında belə deyim də orta təmirdən ola bilsin bir balaca orta təmirlidir. Gördüyünüz qapının arxasında örtülü tipli balkonu var. Abbas Səddə adlı xəstəxananın qarşısında yerləşən binaların birində yerləşir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Onu da deyim ki, bax bu sözü yenidən təkrar edirəm. Yox, yenidən deyirəm. Deməli, axırıncı bir neçə aylarda bax belə bir qiymətə rast gəlməmişəm. Yəni çox insaflı qiymətdir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsi. İç-içə olmayan 3 otaq, 4 otaq düzəldilmiş bax belə bir mənzilin qiyməti 64 min manatdır. Mənə deyilənə görə qiymətində də razılaşma olmalıdır. Çox yaxınlıqda, yəni 4-cü mikrorayonda 24 nömrəli orta məktəb, həmin məktəb yanında uşaq bağçası yerləşir. Burası isə 3-cü otaqdır. İndi isə qapıdan giriş hissəsini göstərirəm. Gördüyünüz kimi qapısı dəmirdir. Burada belə bir mini otaq var. Eyni zamanda koridorda demək mümkündür. 3-cü mikrorayonda bildiyiniz kimi 19 nömrəli orta məktəb yerləşir. Abbas Səddə adlı xəstəxananın qarşısından hədsiz dərəcədə marşrutlar işləyir. Bax həmin mərkəzi yola qədər, eyni zamanda asfalt yola qədər, ümumiyyətlə mikrorayonda bütün hər yer bildiyiniz kimi asfaltdır. Bax o həmin mərkəzi yola qədər olan məsafə maksimum 100 metrdir. Yəni marşrutlara qədər olan məsafəni dedim. İndi isə mən sizə zalını göstərəm. Bax bu cürdür. Burada da gördüyünüz kimi polu taxtadır. Yəni sovet taxtasıdır, möhkəmdir. Bax belə bir iç-içə olmayan 3 otaq, 4 otaq düzəldilmiş mənzilin qiyməti 64 min manatdır. Ancaq mənə deyilənə görə qiymətində də razılaşma olmalıdır. Yenidən mən sizə zalını göstərirəm. Qiyməti bu gün üçün həqiqətən çox insaflıdır. Bax bu söz dəqiq deyə bilərəm. Bax belə. Sizlərə uğurlar.